Bu avtomobil səssiz canavar deyil. Bu avtomobil əslində siz istəyəndə səssiz, siz istəyəndə isə canavardır. Gördüyünüz kimi hal-hazırda elektrik rejimində idarə edirəm və sadəcə elektromotordan istifadə edərək tam səssiz bir şəkildə relax bir səyahət verir və sürətlənmə də olduqca yaxşıdır, normaldır. Yəni qaz verirsiniz, düşünmədən gedir, sırf elektromotorun gücündən istifadə edir. Sıfırdan 100-ə sürətlənmə böyük ehtimalla 8-9 saniyə civarındadır, sırf yəni elektrik rejimində. Amma bu avtomobilin bir ikinci tərəfi var, o da bunun ekstra boost rejimi. Ekstra boost rejiminə keçirdiyiniz zaman isə artıq içindəki canavar üzə çıxır və olduqca sürətlidir, yəni super performans verir və sanki bu avtomobilin içərisində elə dediyim kimi iki fərqli şəxsiyyət yatır. Yəni bu plug-in hibrid G30 olduqca sürətlidir, olduqca aqressivdir yolda və onu da deyim ki, avtomobildə soft close qapıların olmağı olduqca yaxşı səs izolyasiyası yaradır. Avtomobil həmişəkindən daha da yumuşaqdır. Baxmayaraq ki, bundan əvvəlki M-Sportda 18-li disklər idi, bunun üzərində 19-luq disklərdir. Yəni, olduqca mükəmməldir. Bu gördüyünüz 2022 model BMW G30 gövdə 5 seriyadır. Və bugün mən sizi onunla tanış edəcəm. Amma ilk növbədə kanalımıza abunə olmağı unutmayın, çünki sizin dəstəyiniz bizim üçün çox önəmlidir. İlk növbədə qarşı dizayndan başlayaq, görək ki, bu faceliftdə bizdə nələr yenilənib. Təbii ki, ilk nəzərə çarpan bu yeni, olduqca modern görsənən LED faralardır, hansı ki, artıq daha çox LED-dən çıxıb bu texnologiya və artıq lazer texnologiyasına keçib və daha da mükəmməl işıqlanma verir. Bu yeni lazer texnologiyası həqiqətən çox gözəl görsənir. İlk növbədə onu deyim ki, avtomobili açdığımız zaman bu ağ işıqlar puls verir. Yəni, bilməm indi kamerada düşəcək ya yox. Baxın, gördüyünüz kimi ilk növbədə puls verir və daha sonra işıqlar yanır. Bu gördüyünüz iki xət bizdə daytime running light-dır, yəni gün ərzində yanan işıqlardır. Kənarlarda yaxın vuran işıqlarımız, orta hissədə isə uzaq vuran işıqlarımız yerləşdirilib. Və bir də burada gördüyünüz bu göy xətlər də əslində yanır. Yəni burada gün ərzində ola bilsin ki, görsənməsin, amma gecə vaxtı həqiqətən olduqca gözəl görünür və bir, belə deyək, modern bir görünüş qatır avtomobilə. Radiator barmaqlıqlarımız biraz da agresiv görsənir, yenə də adaptivdir, yenə də yəni normalda dayandığımız zaman bağlı şəkildədir. Motora hava almaq lazım olduqda isə avtomatik açılaraq hava almanı yaxşılaşdırır. Buferdə heç bir dəyişiklik yoxdur, köhnə M-Sportdakı buferdə eyni, yəni orada heç bir dəyişiklik olunmuyub. Avtomobilin yan dizaynında demək olar ki, heç nə yenilənməyib. Gördüyünüz kimi M Bəcikimiz öz yerindədir, təbii ki, avtomobil M-Sport olduğuna görə və hava kanalımız da öz yerindədir və təbii ki, aktivdir. Amma yenilənən bir şey var, o da bu disklər. Hansı ki, bundan əvvəlki G30 videomuzu əgər izləmişsinizsə bilirsiniz, bundan əvvəlki G30 gövdədə M-Sport avtomobillərin üzərində 18-lik disklər olurdu. Artıq bu avtomobilin üzərində isə 19-luq bu möhtəşəm görsənən qara və xromun kombinasiyası ilə olan disklər var və üzərində də M supportlar var, hansı ki, həddindən artıq gözəl görsənir. Arxa dizaynda gördüyünüz kimi tam yenilənmiş LED stoplarımız var və bunlar daim yanır. Yəni, bu şəkildə tamamilə yanır və tormuz verdiyimiz zamanda bunların tamamı işıqlanır və onun alt hissəsində də dönmə işıqlarımız yer alır və bu, biraz əvvəlkindən fərqlidir, çünki əvvəlki G30-da bildiyiniz kimi üst hissə yanırdı, bunda isə alt hissə nazik bir şəkildə yanır. Və bir də onu deyim ki, bu M-Sportda, yəni yenilənmiş bu avtomobildə alt hissədə olan
bumperin üzərində diffuser tərzində dizayn elementi var. Hansı ki, yəni bu da avtomobilin daha agresiv, daha sportiv görsənməyinə səbəb olur. Əvvəlki avtomobildə isə yox idi. Yəni G30-la dərindən tanış olmaq istəyənlər bundan əvvəlki G30 videomuzu da izləyə bilər. İndi isə keçid edək interiyerə. İlk növbədə onu deyim ki, bundan öncə çəkdiyimiz G30-da bildiyiniz kimi ən full komplektasiyaydı, amma orada bu yox idi. Yəni bu avtomobildə artıq soft close qapılar var, yəni plisos deyilən və bir də burada pisə doğru bir yenilənmə var. Bu nədir? Bu açar. Yəni bu açar bundan əvvəlki G30-da bu alt hissəsi belə dəmir materialındaydı. Və ona görə belə ağır, samballı bir açar idi. Artıq gördüyünüz kimi bu alt hissə plastikdir. Ona görə də biraz belə yüngül hiss olunur. Amma təzələrin yəni çoxusunda artıq belədir, daha yüngüldür yəni açar dizaynı. İndi isə keçid edək salona doğru və görək burada nələr yenilənib. İlk növbədə onu deyim ki, əvvəlki G30-da pəncərənin kontrolları və üzgülərin kontrolları qara plastik rəngində idi. Burada isə xrom rəngdədir və bu biraz daha premium görsənir və bunu salonda da bir çox detallarda görəcəyik. İndi isə əyləşək içəri. Bu avtomobildə M Sport'a məxsus M sükanımız var, hansı ki olduqca gözəl görsənir. Avtomobilin ümumi komplektasiyası haqqında sizə danışım. Avtomobil ən üstün komplektasiyadır. Ona görə bu avtomobildə gördüyünüz kimi soft close qapılar var, kör zonanın izlənməsi var, 360 dərəcə kamera var, bütün təhlükəsizlik sistemləri var. Və bütün asistent sistemləri var, yəni xəttin saxlayıb sürülməsi və s. bunların hər biri var. Bunlar haqqında uzun uzadı danışmaq istəmirəm. Ona görə də multimedia sistemi ilə yaxından tanış olmaq istəyənlər və kamera keyfiyyəti ilə yaxından tanış olmaq istəyənlər bundan əvvəlki G30 videomuzu izləyə bilər. İndi isə gəlin əsas fərqlərdən danışaq. İnteriyerdə də çox yəni dəyişiklik yoxdur. Cəmi 2 əsas qlobal dəyişiklik var, bunları sizə deyim. Birincisi, qapı kontrollarında olduğu kimi klimatın və radionun kontrolları da artıq qara plastik yox, xrom rəngindədir və bu da yəni yenə də yəni interyerin biraz da gözəlləşməsinə və modern görsənməsinə səbəb olur. Bir də təbii ki, avtomobil plug-in hibrid olduğuna görə burada da sürüş rejimlərimiz var. Sport bu cürə görsənir, hibrid bu cürə və tam elektrik. Buradakı multimedia ekranımız artıq 10 inç deyil, 12 inçdir. Yəni biraz daha böyüyüb, biraz daha gözəlləşib və içində də belə deyək, yüngül update var. Amma yəni ümumi idarə olma tamamilə eyni şəkildədir. Heç bir fərqi yoxdur. Və ona görə də dediyim kimi əvvəlki G30-u izləyib multimedia sistemi ilə yaxından tanış ola bilərsiniz.